ərazisində 50 ərzaq və sənaye dükanları olan avtovazal, 88 marşrut reysi, 75 yerlik bazar, pullu dayanacaq olan bir avtovazal dövlətə cəmisi 2020-ci ildə 488 manat il ərzində, 2021-ci ildə 500-600 manat pul ödəyib. Bu da göstərir ki, avtovazalda külli miqdarda gəlirlər, gizlədilməsi var, sənədlərin saxtalaşdırılması var və vergidən yayınma halları var. Mən çox təəssüf edirəm ki, 5 saylı Şirvan Ərazi Vergi İdarəsinin keçirdiyi yoxlamalarda son anda arayışdan bu cinayət tərkibli faktları çıxardıblar. Yalnız texniki problemləri saxlayıblar, amma sonda orada vergindən yayınma hallarının 3 il müddətində 45 minə yaxın olduğunu göstəriblər və 22 min avtovağzalı vergidən yayındığına görə cərimə eləyiblər. Səlyan Avtovağzalı Açıq Səhmdar Cəmiyyətinin parçısı Əliyev Vali ona dividendlərin ödənilməməsindən şikayətçidir. Onun sözlərinə görə ailəsi Açıq Səhmdar Cəmiyyətinin 14,1%-nin səhmlərinin sahibi olsa da, qarşı tərəf onlara nə bu barədə sənədlər verir, nə də dividendlərini. Onun hesablamalarına görə Avtovağzalın illik dövriyyəsi 400-500 min manatdır və dövlətə ödəyəcəkləri vergi 40-50 min manat olmalıdır. Amma Açıq Səhmdar Cəmiyyəti cəmi 300-400 manat ödəyir. Səlyan Avtovağzalının səhmlərinin 14,1% bizim ailəyə məxsusdur. Biz dəfələrlə avtovağzaldan, avtovağzalın fəaliyyəti haqqında sənədləri tələb eləsək də, bizə dividend verilməsini tələb eləsək də, qarşı tərəf bu sənədləri bizə verməkdən imtina eləyir. Ona görə biz məhkəməyə müraciət eləmişik. Mənim hesablamalarıma görə avtovağzalın dövriyyəsi ildə 400-500 mindir və onların dövlətə ödəyəcəyi mənfəət vergisi hardasa 60 min, 80 min civarında olmalıdır. Onlar isə bir ilə cəmsi dövlətə ödədiyi pullar 300 manat, 500 manat arasındadır. Yəni burada kütləvi şəkildə sənədlərin saxtalaşdırılması, gəlirlərin mənimsənilməsi və vergidən yayınma halları var. Mən bu faktlarla əlaqədar 2020-ci ildə Dövlət Vergi Xidmətinə müraciət elədim. Məni qəbul elədilər. Mənim faktları sübut eləndən sonra Dövlət Vergi Xidməti avtovağzalda növbədən kənar səyyari yoxlama keçirmək haqqında qərar qəbul elədi və mənim məlumatıma görə mən dediyim faktlar orada təsdiq olundu və külli miqdarda dövlət vəsaitinin mənimsənilməsi və vergidən yayınma halları təsdiq olundu. Amma son anda hansısa əlin sehirli çubuğu vasitəsilə cinayət tərkibli faktlar araşdan çıxarılıb və bilərəkdən elə tənzimləyiblər ki, bəs orada vergidən yayınma 45 mindir, çünki 50 minə qədər olsa, 50 mindən sonra olsa prokurorluğa təmin olunmalıdır. Və vergidən yayınmasına görə avtovazalın rəhbərliyini 22 min manat dövlət nəfinə cərimə eləyiblər. Amma bu günə qədər də məhkəmə hələ bitmədiyinə görə bizə dividend verilməsi, sənədlərin təqdim olunması prosesi yubanır. Ona görə biz çalışırıq ki, məhkəmədə o sənədləri əldə edək və bizim dediklərimiz sübut olursun. Və bu istiqamətdə də biz işlərimizi dayandıracaq. Mən elə hesab edirəm ki, bu işi mən sona çatdıra qədər getməliyəm. Çünki dövlət başçısı da deyib ki, məmurların əyri fəaliyyəti haqqında bizə xəbər verin. Mən də xəbər verirəm və bir də deyirəm ki, mənim səhmdarı olduğum cəmiyyətdə külli miqdarda dövlət vəsaitinin vergidə yayınma halları var. Mənim də məqsədim onları ifşa eləmək və bizə çatan dividendi, mən də sosial şəbəkələrdə çıxışında demişəm, mənə çatan dividendi xahiş edirəm ordumuzun müdafiə fonduna köçürülsün. Şikayətçi qeyd edib ki, onun vergi xidmətinə müraciətinə əsasən avtovağzalda növbədən kənar səyyar yoxlama aparıldı, ciddi pozuntular tapıldı, lakin sonradan cinayət tərkibli faktlar arayışdan çıxarıldı, yalnız Açıq Səhmdar Cəmiyyətinin rəhbəri 22 min manat məbləğində cərmələndi. O həmçinin deyir ki, Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyi avtovağzalın boş ərazisinin mağazaya icarəyə verir və bunun müqaviləsi həyata keçirir. Bundan əlavə həmin ərazidə pullu avto dayanacaq və bazar fəaliyyət göstərir, amma onun avtovağzalın sənədləri Məsələn, mən sizə bir fakt deyim. Bu avtovağzalın inzibati binasıdır. Avtovağzalın inzibati binasında 680 kvadrat metr ərazi Neftun mağazasına icarəyə verilib. Biz Neftunun baş ofisinə müraciət elədik. Boş ofisdən bizə məlumat verdilər ki, bizim Səlyan avtovağzalı ilə heç bir icarə müqaviləmiz yoxdur. Demək, onda elə çıxır ki, 300-680 kvadrat metr icarəyə götürülmüş Neftun mağazası sənədsiz işləyir və icarədən gələn gəlirlər mənimsənilir, yəni dövlətə keçirilmir. Bundan başqa mənim əlimdə bir çox sənədlər var ki, o sənədlər həqiqətən avtovağzalda külli miqdarda vəsaitin mənimsənilməsi faktlarını sübut edir. Məsələn, Səlyan
Yenə də avtovağzalın birinci mərtəbəsi Araz marketlə müqaviləsi olub və Araz marketdən gələn icarə haqqı avtovağzalın sənədlərinin heç birində əksini tapmır. Bu da demək deyir ki, sənədləşdirilməyib, pullar mənimsənilib. Sonra avtovağzalın ərazisində pullu dayanacaq xidmət göstərir. Həmin pullu dayanacaqdan yığılan pulların da avtovağzalın gəlirlərində izi yoxdur. Bu da həmin pullu dayanacaqda avtovağzal tərəfindən satılan çeklərin, elə çıxır ki, çeklər satılır, çeklərin satışından əldə gələn gəlirlər mənimsənilir. Vali Həliyev onu açıq səhmdar cəmiyyəti tərəfindən sənədlərin və dividendlərin verilmədiyinə görə məhkəməyə üz tutub. O, məhkəmədən ona çatacaq dividendlərini orduya dəstək fonuna köçürülməsini xahiş edir. Bildirmək istəyirəm ki, avtovağzalı icarəyə Zeynalov İsmail Malikoğlu adı bir nəfərə verilib. Həmin adam da rəhmətə gedib, amma icarə onun adındadır. Çox maraqlıdır ki, həm müqavilə bağlayan İsmailin, həm də avtovağzalın təsisçisinin böyünləri eynidir. Buna da ki, qanun icazə vermir. O avtovağzalın qanunu təmsilçisi, təsisçinin sürücüsü ola-ola həmin müqavilədə, həmin o ikinci şəxsi təsisçi kimi qeyd ediblər. Bunu da vergi sənədlərindən biz çatmışıq. Avtovağzalın ərazisində 75 piştaxtası olan bazar fəaliyyət göstərilir. Bazarda çeklər satılsa da illik dövriyyəsi 100 minə yaxındır. O bazardan gələn gəlirlər bazar avtovağzalının ərazisində olmasına baxmayaraq. Yenə də avtovağzalın gəlirlərində öz əksini tapmır.